Hal-hazırda burada yaşayırsınız, problem nədir? Nə problem? 1994-cü ildə mən burada yaşayıram. Yəni ondan qabaq da 93-də də burada oldum mən. Sonra getdim 94-də tamamilə gəldim başa. Bakı Universitet yataqxanasıdır. Bəli, Bakı Dövlət Universiteti. Yox, Bakı Texniki Universitetin yataqxanasıdır bura. Bəli, ona görə burada yaşayıram, o binada yaşayıram. Bəli. İkinci mərtəbədə yaşayıram. Artıq hesab elədim 94 25-ci ildir mən buradayam. 25-ci ildir yaşayıram burada. Çox əzətlə çəkdim. Burada bilirsən, burada yaxşı dostlar qazandım özüm üçün. Yaxşı qonşular qazandım. Ondan sonra dənizə deyirlər. Elə bir insanlar qazandım ki, mən məsələn, hərəkətdən gəlmişəm, 88-ci ilə meydandan çıxmışıq, gəlmişik və ona baxmayaraq bir-birimizə hörmətimiz olur. Məsələn, bir günə mənim o qonşularım da çox gözəl qonşularım var və o cümlədən 24-25-ci ilə 25-ci ildir yaşayırıq burada. Amma çox əziyyət çəkirik. Mən şəxsən mən özüm əziyyət çəkirəm, əziyyət içində yaşayırıq. Hansı problemlər, hansı məhdudiyyətlər var? Hansı məhdudiyyətlər var? Bilirsən, deyir, o bütün azab əziyyətlə dözməliyik də. Əgər biz meydandan gəlmişiksə, acılar susuz da dözəcəksən. Amma evsiz eşsiz olmaq çox çətindir. Evsiz olmaq. Məsələn, Elçibar kəndində mənə iki dəfə verdim. Birini verdim Qarabağına, birini verdim Qaçqına. Həyatda heç nədə peşman olmadım. Gəl, ön birimi saxlamağa. Ona peşmanı saxlamadım. Burada dəfələrlə hadisələr başlayıb. Ha, burada yanğınlar olub. Və bizim o bina yandı, 15 otaq yandı, qəflətən yandı, ot tutdu yandı. Deməli ki, sağ olsun, Fövqəladə Hallar Nazirliyindən o saat yandılar. Onlar ayət çatdırmaz idi. Həmin gün əmdə külək olsaydı, bina pisə yanacaqdı. Gəldilər, tez söndürdülər, yəni 2-3 saatdə söndürdülər. Söndürmək çətin idi, söndürdülər. Həmin gün bir yandan qəflətə külək də qalxdı, küləyin qarşısını aldılar. Və sağ olsunlar, gəlib söndürdülər və o cümlədən Qaçqomdan İcra Hakimiyyəti İbrahim Məlumcaq Türkiyəşə gəldilər, bura gəldilər və burada o, hələ bir 20 günə o təmir elədilər. Uçqunlar baş verir deyəndə? Uçqunlar, bilirsən, otaqda oturursan, mən düşəkdim, dağıtdım da, bu şeydən, qalbi yolunda şey vururlar, nə deyirlər bana, piltə, daş piltə. O bir dəqiq qopurdu, düşürdü. Məsələn, bilməsən, adamın başa düşərdi. Olar mən qopartmışam, tökmüşəm. Və ümumiyyətlə də 5 bal, 6 bal zərzələ binalar qalmaz. Qalmaz. 100% O 2002-ci ildə ki, o zərzələ oldu. Onda buranın gölündə sirkələndi. Bir də sənə, mən də divarı o düzəltdim də, yuxarı səsi çatlamışdı. Hə, çatlamışdı. Və gördüm, o, yox, bu da çox şeydir, nədir bu? Nədə ziyarəsindən nə gündədir? O da, bu, məsələn, balkonlara bax, çox balkon uça bilər, düşə bilər, adam yaşayır orada. O adam o balkonda çörək yemək pişirir, qörək pişirir, pəhətlər qoyur. O adam bu çörəkdən deyilər ki, sizə sizin qalbını burada köçürəcəklər. Çoxdan deyilər köçürəcəklər, hamı köçürəcəklər. Deyilər ki, uçub binalar köçürəcəklər, nəqlətlər. Biz qalmışıq. Bakı dövlət köçüb, Başalar köçüb, Neft Akademiyasında da hamısı köçüb, hələ biz qalmışıq. Bizə deyirlər ki, Göm ayda keçəcək. Nə bilim. Arada mənə bir az şey edilər, görə ki, mən qaçqın deyiləm, buraya yaşayam. Mən hərəkətdən gəlcəyəm, meydana gəlcəyəm, mən Türməsən vətəndaş olmuşam. Türməsən gəlcəyəm, buraya meydanlara qoşmuşam. Belə şey olmaz. Yəni, gələ indiyəcəyət. Bir ki, hərdən bir dəsə, məsələn, o binada patlayış oldu. Adam öldü, o binada qaz partladı içəridə, onun adam öldü, olub, küçdə burada olub, sonra sayqaz qurdu, burada sayqazla bağazalar yandı, o təzə sayqaza yandı, olur. Yəni binalar çox qorxusu var, binalar, çünki binalar bilirsən tədim, qaza vəziyyətində var, biliyorsan ki, mən sənə yeriyəndə, biləsən ki, kardesi bizə sirkələnmə olur, açıb olacaq, hamısı biraz qorxuldu. Amma mən sənə açıq deyirəm, 5-6 balı dözməm mən bilər. Çünki nəyə görə? Çünki köhnə binalardır, dağılıb, elib hamısı. Biləsən ki, şeydir, görsəm, divarlar hamısı görür, söyləb. Allah eləməsə, o kəfizə var, divarlar. Bir dənə bazı sirkələnmə olsa, o hamısı tökəcək, o piltələr tökəcək, o adam gedir, hamısı belə.
Kanalizasiyamız doldu suyla. Evlərdə oturmalı döyüldü. Siz gedək baxaq həqiqətən də. İçəri girsən elə bir sitənçi ilə üzlənirək ayaq yolu elə ortadadır da. İfunət qoxusu, cücü basıb bizləri. Həşəratlar yəni ağca qana dəlindən oturmalı deyil. Uşaqlarımızın canı yara tökür. Necə deyim, yediyimiz zəhər, içdiyimiz zəhər, oturduğumuz yer yer deyil. Beş baş ailə bir evdə otururuq, körpə uşaq, cavan ailə. Uşaq uşaqlığını yaşaya bilmir, cavan cavanlığını yaşaya bilmir, qoca qocalığını yaşaya bilmir. Ayaq altındayıq, nə deyim, yəni yaxşı heç nəyimiz yoxdur. Şükür Allahın kərəminə. Ən gözəl şəhər Azərbaycanda, ən gözəl dolanışıq Azərbaycanda, pul desən Azərbaycanda, hər şey var. Amma biz qaşqınlar 25 ildə evimizdən, eşiyimizdən didərgin olmuşuq, məcbur olmuşuq spişka qutusunda yaşamağa. Əyib yox, çörəyi bir tər taparıq, bir tər işləyərik, yiyərik. Amma yaşamağımız yaşamaq deyil. Biz təmiz havadan gəlmişik, biz dağdan gəlmişik. Biz yığıblar bura havasızlıq yer, evə qonaq gəlir, utanırıq. Uşaqlarımızın ciyərləri xəstədir. 6 aydan bir rənginə düşməlidir, biz hər ay rənginə düşürük. Ki uşaqların ciyərləri sökür, bax, düzəlmir, müalicə də xeyir eləmir. Nə olur ki? Ya biz deputatların hər ay məlumat verirlər ki, deputatların maaşı qalxsın. Mən də dövlət işçisiyəm, texniki işçiyəm. 120 manat maaş alıram, onunla bank da ödəyirəm, ailədə dolandırıram. Gedərik balinisalara, pulsuz deyilir, pulsuz heç nə yoxdur. Hər bir şeyimiz bizim puldur. Biz də Azərbaycan vətəndaşı kimi bizi dolandıra bilirsə hökumətimiz, biz yaşayaq. Yox, dolandıra bilmirsə, desin ki, mənim gücüm çatmır. Biz imtina eləyib başqa ölkə. Yəni, axır ucu o vəziyyətdədir millət. Səsimizi çıxarda bilmirik, amma biz də ucu insanıq, buradayıq da. Biz bura gələndə bu uşaqlar yox idi, indi 10 yaşı var. Bilmək olmur, biz 10 ildə burada yaşayacaq ya yox, bunlar bir evə köçəcək, bir gün görəcək bilmirik. Verdiyi evdə Allah'a şükür, verir masazırda, masazırda da duz batıb ucu. Ya torpağımızı versinlər, ya da bizə bir gün ablasınlar. Mən torpağımı istəyirəm. Allah'ın dostu mən torpağımı istəyirəm, onun bir qarşına mən qurban olam. İstəmirəm Bakını, istəmirəm şəhəri, istəmirəm uca binaları. Mən yaşamaq istəyirəm, mən 47 yaşım var, mənim böyrəklərim xəstə düşüb burada. Bir oğlu içində. Hansı rayonu? Zəngilan rayonu. Hadsın ol. Əliyevam, xəstə qurban qız. Duyub qaçasınız, evlərimizə baxasınız, alca qanaddan ölürük. Tapdığımız ağzımızdan kəsib verik dərmanı. Sən yaşında? Sizə qurban olun. Nə zaman burada yaşasınız? Qadındır. 40 ildir, nə bilim, qaç gün gələndən buradayıq. Görürsən, nənə bax, min dəfə iskolata yorulub mənim yanıma gəlmişsin. Məni yazın aparım, deyin orada bir qoca arvad var. Ona bir əncam eləyim, bir otaq verim. Otağımı qoyuram, çıxam. Hansı problemlər içində yaşasınız? Hansı məlumiyyətləri var? Elə yol içindir, bax, o qapı, bu qapı örtülmüş. Qar da tökəndə tökülür daha, silməkdən ölürük, bu qız da, bu da mənim qızımdır. Burada olur. Çox çoruq çəkirik. Hansı problemlər var, sağlaya bilərsiniz mi? Problemlər deyiləndə bir tikilidən yana problemlər. Gələ aldım çoxdan tapıb yeyirik. Kanalizasiya, hər şey, hə, su, heç sadım yox belə. O daha, o da vanıqda yuyurlar, əllərin tərəbələrdə burada dərd geçir. Aparı baxmaqdan, su daşımaqdan ölürəm. Bizə bir əncam edirik, siz də bir dövlət içirsiniz. Hansı yerindəsiniz? Zəngilanın o gözəl yerindən. Vagonlar gedən, poyuzlar gedən yerdən. Paytaxtdan. Hey, Zəngilan. Kərimova Güldanə bəylər qızı. 80 neçə yaşımda var. Allah köməyiniz olsun. Əhlak. 93-cü ildən burada yaşayıram. Yəni ki, o 4-cü korpusda. O korpusu da 93-cü ildə indiyətən 6 təmiz sudur. Baldval biri sudur. Yəni nəinki zəlzələ elə belə güclü bir şey olsa da o bina gedə bilər. Dəfələrlə də demişik, suyu çəkirlər bir də gəlir. Mən onu karantiyaya verə bilmərəm, ola bilər. Su olan binanın əlbəttə ki, vəziyyəti pis. Durum deyim ki, yox, su perdi. Burada nənə gedində də iki bal gücündə zəlzələ olsun, səhərsi günü sən dərsən bu sözü sən dedin. Mən birinci karantiyaya verə bilmərəm. Amma binamın ofşu götürəndə vəziyyəti elə yaxşı deyil. Qəzalı vəziyyət. Qəzalı vəziyyətlərdir. Dördüncü korpus. Bax, bu Baltexnikin dördüncü korpusunda mən yaşayacağım. Yəni, həməşə də bax, bu saatı gedək. Bunu immununu çəksəniz, laf gözəl olar bax, bu öncü tarixdə. Otaqdanı belə bıraxım aşağı, gör orada 2 metrdən artıq su olmasa, mən bax, dediklərim hamısını görürüm. Qalsan. Göstərəsiniz. Göstərəsiniz.
yanğınlar, uçqunlar yəqin tez-tez olur. No, təsadüfü olur, o yanğındır, o uçqun indi elə olmayıb, bina, köhnə binadır. Az da olsa uçqunlar. Hə, olur, daha önce Soroku getmiş binadır, Səncilin binasıdır. Hə, sismara yararsızdır. Əlbəttə yararsızdır bu. Bu əhali üçün deyil, qardaş, bu yaşay, obşitel deyilən şey. Yəni məndən yaxşı bilirsiniz, o əhali üçün yaşayış üçün deyil. Bu vremenin obşiteldir. Tələbə gələ, yaşadı, getdi, bir də remont olunan. Nəinki bu bir otağa üç tələbə yerləşir. 9-8 ailə yerləşir bir otağa. İndi biz de durun tərəfləyim ki, yox, superdir, hər şey yaxşıdır. Mən demirəm, devlət indi remontunu da göndərirsə də o, yəni mən qanı eləm. Sağ soyu sakinisi. Cəbrayır rayonu. Hacı Soya. Həbilov Mahir.